Yasamal rayonunda kütləvi dava baş verib. Davanın kadrları anban kameralara həkk olunub. Daha ətraflı Anar Qafarov danışacaq. Paytaxtın Yasama rayonu ərazisində inşaatçılar metrosunun yaxınlığında kütləvi dava olub. Dava akşam saatlerinde metronun giriş çıxışında baş verib. Hatıç ailənin sözlərinə görə davada 3 nəfər taksi sürücüsü, ana bala və onların qohumu münasibətlərini aydınlaşdırıblar. Ananın sözlərinə görə oğlunun bir taksi sürücüsündən 900 manat borcunu geri tələb etməsi oradakıların xoşuna gəlməyib və bu səbəbdən də dava yaranıb. İlk öncə sürücülərdən biri ilə əlbəyəxə çıxan oğul bir neçə zərb aldıqdan sonra onun dostları və daha iki taksi sürücüsü də davaya qoşulub. Bir müddət sonra sürücülər öz avtomobillərinə minərək oradan uzaqlaşıblar. Hadisədə iki patrul və bir təcil tibbi yardım maşını cəlb olunub. Kütləvi dava ilə bağlı Yasama rayon polis idarəsində başlanan araşdırmalar davam etdirilir.